Sonda isə heyvanlarla bağlı bir xəbərimiz var. Belə ki, Saatlıda baytar həkimlər təsərrüfatlara səfərbər edilib. Episodik plana uyğun olaraq iri və xırdabuynuzlu heyvanlar müxtəlif xəstəliklərə qarşı vaksinlənir. İri və xırdabuynuzlu heyvanların müxtəlif xəstəliklərə qarşı vaksinlənməsi onları dözümlüdür. Xəstəliklərə yoluxma halları azalır. Hal-hazırda onlara brusiloz xəstəliyinə qarşı göz damcısı, göz sınağı ilə tədbir aparılır. Digər vaxtı baytarlıq tədbirlərinin gedişində qarayara, dabaq, dərin quduzluğu, quşların tam xəstəliyinə qarşı da vaksinasiya aparılır. Vaksinasiya çox əhəmiyyətlidir, heyvanların sağlam olmasına çox yardımcı olur. Saatlıda baytar həkimlər iri buynuzlu heyvanları nodullar dermatit xəstəliyinə qarşı vaksinləyirlər. Rayon Baytarlıq İdarəsindən verilən məlumata görə bu xəstəliyə qarşı görülən işlər yekunlaşmaq üzrədir. İdarəmizin xidmət etdiyi rayon ərazisində 67.700 baş iri buynuzlu heyvan, 115.000 baş xırda buynuzlu heyvan, 400.000 baş ev quşları, 2.000 baş atlar, 3.000 baş it və həmin heyvanlar arasında episodik plana uyğun olaraq bugünə qədər nəzərdə tutulmuş bütün tədbirlər aparılıb, bugündən sonra da növbəti tədbirlər aparılacaq. İdarə rəisinin sözlərinə görə plana uyğun olaraq xırdabuynuzlu heyvanların dabaq və çiçəyə qarşı da peyvəndlənməsi nəzərdə tutulub. Nərmin İbrahimova, Mirəl Əkbər Hüseynov, Saatlı.